Cemiyette bir gözlenti var. Cemiyet illerdi gerginlikten bezip, yorulup. Ve cemiyetin bu gözlentisi hem de hükümetin özünün değişerek neyse yaxşı diyebileceği gözlentisi. Bu yaxşı bir gözlenti. Hükümet için büyük bir avantajdır. Yani hele de onun düzelmesini düşünüp ve ondan bir gözlenti. Elbette bu hükümetin özünün bir an önce bir pozitif imajmaker olsa bundan faydalanıp dünenki kabığını değişip bugün başka bir kabığa girme şansı verir. Ama maalesef təəssüf ki belə bir görüntü var ki her yıl ilan kabığını değişir ama yine de ilan olarak kalır. Buna getirmeli. Hislet değişmedikten sonra kabık değişmek çok da tezahür değişmedi, daxil değişme değil. Şimdi bazı figürler değişmişti ve bu figürlerin değişimi cemiyette bir gözlenti yaradırdı ki hükümetin hem de hareketleri, fiili, prosesi idare etmesi, ümumiyyətlə baxışı, vizyonu, gözləntiləri dəyişəcək. Bax, bu hadisələr göstərir ki, 2012-ci ildə də Tofiq Yaqublu ilə İlqar Məmmədov şəriyib həbs eləmişdilər. Daha sonra Ali Məhkəmə tam 7 il sonra qərar verdi ki, bəli, o ədalətsiz bir proses olub və bəraət verdi. İndi 2020-də də eyni şey veririk. Ya, 2027-də bir də gözləyək ki, Ali Məhkəmə yenə qərar versin ki, Tofiq Yaqubluya qarşı haqsızlıq olub və o bəraət alıb. Yəni, hamı bilir axı bu haqsızlıqdır. Hamı bilir axı bu hadisə olmayıb. Hamı bilir ki, iki adamı öldürən baş nazirin müavininin nəvəsini bir il yatmamış həbsdən azad elədilər. O da cəmiyyətin baskısı ilə həbsə girmişdi. Amma hansısa lap gerçəyində olmadığı halda ki, Tofiq Yaqublu canlı paylaşım eləmişdi ki, ona qarşı təxribat verir, maşının qapısını kilitləyib oturmuşam. Yəni bunu hamı bilir, hadisənin günü hamı bilir. Bugün sosial medianın, bugün modern informasiya kommunikasiya texnologiyalarının imkanı əvvəlki kimi deyil ki, nəyisə qurub qoşasan və bəlli bir cəmiyyət inanan ki, doğrudan da bəlkə bu baş verib. Axı biz hadisə olan günü bilirdik ki, bu hadisə tamamilə qurmuş təxribatdır və Tofiq Yaqublu cəmiyyəti dəstəyə çağırmışdı canlı yayımda ki, baxın, mən qapılarımı bağlamışam, mənə qarşı təxribat var. İndi bu hadisəyə 7 niyə gözləyək ki? Yani bugün üçün bugün apellyasiya, birinci instansiya məhkəməsi, sən məhkəməsən, sən bu qədər faktları təhrif olunmuş şəkildə qarşına gətirilir və sən körmüsən buna, körhanə qərar verirsən bir insanın, baxın, həm də Qarabağ qazisi olmuş, öz həyatını Qarabağ üçün ölümə atan bir insanın, öz mübarizəsi zamanı, ailəsində böyük faciələr yaşayan bir insanın ki, bu hər adamın qaldıracağı bir şey deyil. Sən buna qarşı bu cür qondarma ittihama göz yumulu qərar verirsən və deyirsən ki, ya, bu hökum bu olsun. Yəni, hətta və hətta sifariş olsa belə, o məşhur bir filmdə deyildiyi kimi deyir, hər kəsin içərisində deyir, şalvarını çıxartdır və burada bəli, şalvarsız da deyir, yaxşı, sən mi əxlaqsızsan, yoxsa mən mi? Mən lap tutalım, əxlaqsız sənə bunu əmr elədim. Sən bunu niyə icra elədin? Ən azından etiraz. Bəli, indiki halda, bax, o hakimlər nəyə görə orada qalmalı? Eğer o doğrudan da emir alır ve onu eləyirse, bu büyük bir suçtu ve aynı zamanda büyük bir vicdansızlıktı. Yox, eğer bu öz vicdani qənaiti budursa, bu da ədalete büyük bir zərbədir. Necə ola bilər ki, sən hüququ at bir kənara, həqiqət at bir kənara, ədalet duyğusunu at bir kənara ve bir insanın həyatı ilə qumar oynar.